qəribədir. Elə ki, Toğanalı kəndini keçdin, Murov dağına doğru istiqamət aldın, Kəlbəcəri hiss etməyə başlayırsan. Böyür başından keçən meh, sifətini yalayan külək Kəlbəcərin qoxusunu gətirir sənə. Bir az da irəliyirsən, o meh, o külək sənə bu dəfə Kəlbəcərin səsini çatdırır. Kəlbəcər sevgi ünvanıdır. Min dəfə ard-arda onun görüşünə getsən, yenə də doymazsan. Eləcə getmək istəyərsən. Çünki Kəlbəcəri sevirsən. Kəlbəcər sevgisinin yuxusundan ilk olaraq Ömər aşrımında ayılırsan. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Ömər aşrımındayıq. Hansı ki, bu Ömər aşrımı Kəlbəcərlilərin həyatında yəni müstəsna rol oynayıb. Həm bu dağlar Ömər aşrımı şəhidlərimizə şahidlik eləyib. Həm Ömər aşrımı Kəlbəcərdən öz canlarını qurtarmaq üçün və ermənilərin əsiri olmamaq üçün, ermənilərin girovu olmamaq üçün canlarını qurtaranlara şahidlik eləyib. Yəni belə deyək də, bu aşrım bu dağlar nələr görməmişdi ki, 1-ci Qarabağ savaşında və qeyd eləyim ki, elə ən qanlı döyüşlərin getdiyi ərazilərdən biri də məsələ Ömər aşrımıdır. Təbii ki, bura haqqında ən dəqiq informasiyanı bizə kim verə bilər? Kəlbəcərdən olanlar verə bilər. Hal-hazırda yanımda Kəlbəcərin Sarıdaş sakini Şahin müəllim var. Şahin müəllim, xoş gördük sizi. Və mən bilirəm ki, ən önəmli məlumatları siz bizə verəcəksiniz. Çünki siz də bu yoldan istifadə etməklə necə deyərlər? Ermənilərdən canınızı qurtaran azərbaycanlılardan olmusunuz. Buyurun. Çox sağ olun, düz buyurursunuz. Toğanalı Kəlbəcər yolunun 13.5 kilometrliyində, okean səviyyəsindən 1700 metrliyində Murovdağ silsiləsi başlayır. Murovdağ silsiləsinin ən hündür zirvəsi okean səviyyəsindən 3700 metr olan Camış dağdır. Böyük zirvələrdən biri də Ömər aşırımıdır. Bu onun adı Ömər dağı və Ömər aşırımı. Ad verənə o vaxt düzgün ad verilibdə. Ömər ömrü verən, həyat yaşadan bir mənalarını ifadə eləyir. Bu Ömər aşırımı Kəlbəcərlərin həyatında müstəsna rol oynadı. Ata-baba yolumuz bağlanmışdı. Bu 60 min əhali yalnız bu yoldan istifadə edə bildi. Hələ Laçın rayonu bizə yaxın olan kəndlərdir. Əhalisi harada bir 10-12 min yalnız bu yoldan gəlirdilər. Gələn adama gəldilər. Bura dağ silsiləsidir. Hündürə qalxdıqdan üzü Kəlbəcərə baxa-baxa bura kimi gəldilər. Amma bu sonuncu aşırım idi ki, üzlərini burdan sonuncu dəfə Kəlbəcərə baxıb üzü belə gedirdilər. Odur ki, Ömər aşırımı Kəlbəcərlərin çox o müsibətli vəziyyətlərini, ağırlı acılı günlərini çox görmüşdü. Amma zaman keçdikcə o müsibətləri, o ağırlı acıları qışda əritdi, yayda isitdi, bəli. Yayda isitdi onu, yazda yelə verdi, payızda küləyə verdi, qutardı. Bu günləri üzü Kəlbəcərə doğru gedənlərin hamısı həmin aşırımdan sevinclə gedirlər. Bunun zirvəsindən sevinclə aşırıq. Üst yolu açıqdır, zirvəsindən keçirik. Sabah onun ətəyindən çəkiləcək tunelimizin uzunluğu 11658 metr, uzunluğu bir tərəfinə gedişi 12 metr eni olan tunel açılır. Dünyada ən böyük tunellərdən biri olacaq. Ömər bizə o dünən o müsibətlərimizi görən Ömər bu günləri bizə o xoş halları yaşadır. Bizə bu dağlarımızı, bu torpaqlarımızı azadlığına şəhid olanlara Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Bizim də yolumuz üzü Kəlbəcərə gedən, bizim də bizdən sonra gələnlərin hamısının yolu uğurlu olsun, açıq olsun. Azərbaycanın cənnət məkanı olan Kəlbəcər rayonunun ərazisini başdan başa Gülüstan adlandırmaq olar. 30 mindən artıq bulağı olan, ilin bütün dövrlərində, hər çeşmə başında qonağı olan Kəlbəcər rayonu təbiətin muzeyidir. Mənzərə o qədər gözəldir ki, hər anını sizə yaşatmağa çalışacağım. Amma gördüyünüz kimi, Murov dağdan Ömər aşrımından gələn bir çaydır. İndi tam da yaxınlığına çalışacağım, düşün. O qədər gözəldir ki, mənzərə. Həqiqətən də Azərbaycan, qayalarda bitən bir çiçək Azərbaycan çiçəklərin içində qayalar. Kəlbəcərə gedən yolda hər addımda qoyun sürüləri var. Gördüyünüz yaşıl dağlara doğru gedirlər. Otlasınlar, necə deyərlər, südü bol olsun. Xoş gördük. Uğurlar. Ara gedirsiniz. Sağ salamat.
sözlə ifadə oluna bilməyəcək gözəllik var. Həqiqətən də bu yerlərdə hələ biz gözəlliyin tam belə deyək də o ana mərkəzə Kəlbəcərə gedib çatmamışıq. Amma bu yolun özü belə artıq, yəni belə deyək də o Kəlbəcərin gözəlliyinin müjdəçisidir. Kəlbəcər toponiminin mənşəyi qədim türk dilində çay üstündə qala deməkdir. Bəlkə də elə bu səbəbdən Kəlbəcərdə hər addım başı çaylara, bulaqlara rast gəlirdik. Kəlbəcərdə hər addım başı bulaqdır. Yəni, bulaq görmək qeyri mümkündür. Qumbuz bulaq suyu. İçmək mümkün deyil həqiqətən də qumbuz. Kəlbəcərin hər addımlığında bax, bu cür gördüyünüz kimi bulaq suyu görmək mümkündür. Göz yaşı kimi, yəni tutdurur həqiqətən də. Su istədinsə yolda, hər addımda su tapa bilirsən. Yəni, tərtəmiz, bəli, su sənə gəlir həqiqətən də. Yəni, su sənə yol yoldaşlığı edir. Burada artıq səsi də, yəni bir fərqlidir. Gördüyünüz kimi artıq çay səsi gəlir. Amma burdan da su gəlir o dərədə. Hər dərədə, bəli, hər dağda, hər dərədə su var. Rayon ərazisində 4000-dən artıq bitki növü bitir. Bunlardan da 200-ü dərman bitkisidir. Dağ olsun, təhliyyatı olmasın. Təbii ki, mümkün deyil. Baxın, burada təhliyyatı, yəni əslində belə deyək də bir balaca görsənə bilər. Amma o qədər gözəl ətri var. Möhtəşəm, həqiqətən də. Çiçəkli dağın çiçəkləri bir-birindən gözəl, bunun gözəlliyinə baxın. Allah nə qədər möhtəşəm yaradıb həqiqətən də, yəni bu Kəlbəcəri və bir də ki, o müxtəlif rəngdə olan papatyalar, hansı ki çoban yastığı. Amma bu bir başqa gözəldir, düzü heyfim gəlir qırmağa. Qoyla, buranı və bu dağları gözəlləşdirsin, həqiqətən də möhtəşəmdir. Zəngin meşələr diyarı olan Kəlbəcərdə yüzlərlə mineral bulaqlar mövcuddur. Sinəsindən qarı qrovu, zirvəsindən tufanı çəni heç zaman əski olmayan murovun şıltaqlığı, hər il yamacları qonaq qaralı olan dəlidağın gülü çiçəyi, min bir dərdin dərmanı olan isti suyun şöhrəti aləmə bəllidir. İsti su dostlar, cənnət Kəlbəcərin isti suyu çox qaynardı əslində. Bu da bir neçə yerdən çıxır. Baxın, orada artıq belə istirahat edənlər də var suda. Dağlar qoynundakı cənnət. Elə istəyirsən ki, bu dəqiqə patlayacaq və rənglərə baxın burada. Necə möhtəşəm rənglərdir. Ümumiyyətlə, burada dağlar gördüyünüz kimi, yəni qəhvəyidir, belə qəribə qarışıqdır. Çox qaynardı, həqiqətən. Bir bunun gözəlliyinə baxın, heç bir əlavə rəng vurulmadan bu qədər möhtəşəm təbiət. Yəni, nə yaxşı ki, bura gəlmişəm və nə yaxşı ki, bu gözəllikləri gözümdən görürəm. Və nə yaxşı ki, Azərbaycanın qeyrətli oğulları var ki, bu reallığı bizə yaşatdılar. Bu təbiətin nə olduğunu bizə göstərdilər və bu mənfur erməni əslində bura niyə qənim kəsilmişdi? Baxın, bu gözəlliyə görə kəsilmişdi. Deməli, mən buranı gəzdikcə, mən buranı adladıqca, hələ burada sıradan bir yer görməmişəm ki, deyim ki, məsəl üçün, burada nə var idi ki, erməni yaxşı buranı işğal etmişdi. Deməli, Azərbaycanın gözü Qarabağdır və ona görə də ermənilər Azərbaycanın göz bəbəyini, yəni incisini, bütün bölgələrimiz gözəldir, amma yəni, Qarabağa çatan yoxdur. Yəni, inanılmazdır. Sözlər yetməz, fikirlər kifayət etməz. Yəni, nə bilim, valla nə deyəsən ki, bu qədər gözəlliyi özündə tərənnüm eləyə biləsən, yəni, həqiqətən də. Bir də qayaların gözəlliyi. Gülün öz rəngi, çiçəyin öz rəngi, nə bilim, suyun öz rəngi, yamacın öz rəngi, dağın öz rəngi. Qafqaz geologiyasının atası hesab edilən Avix
Kəlbəcər haqqında belə demişdi. Kim Tərtərçay dərəsi boyunca seyir etməmişdirsə, İsveçrənin gözəlliyinə yalnız o məftun ola bilər. Kəlbəcərdə çox möhtəşəm bir şəlalə var. Baxın hündürlüyü hardandır. Yəni çox təəssüf ki, onun yaxınlığına getmək də mümkündür. Və səsi əməlli başlı insana belə deyək də bir terapiyadır. Bir tərəfdə çay, bir tərəfdə şəlalə. Yəni Allahın yaratdığı möcüzə budur həqiqətən də. Daha bir möhtəşəm mənzərə. Dağlardan süzülüb gələn su. Həqiqətən də yəni bir çox yaxından baxanda əslində vahiməli görsün. Hətta səsi belə insanı qorxudur. Burada körpü olur zamanında, amma gördüyünüz kimi körpünün bir tərəfi uçub. Ona görə də biz körpüdən o tərəfə, yəni pikaplarla keçə bilmədik. Çünki təhlükə var. İlk dəfədir ki, belə bir mənzərəyə baxıram və söz tapmıram danışmağa ki, ümumiyyətlə nə deyə bilərəm də. Yəni təbiət o qədər valeh eləyib ki mənim. Yəni siz cənnətdə, bildiyiniz cənnət necə olur? Qoyun sürüləri, yamacılar və yol boyu burada həm də nə görmək mümkündür? Dəyərli izləyicilərimiz, burada arı yeşikləri görmək mümkündür. Bilirsiniz ki, Kəlbəcər balı ümumiyyətlə, yəni digər ballardan fərqlidir. Və burada arıçılıqla məşğul olanlar da çoxdur. Gördüyünüz kimi bu möhtəşəm mənzərə. Səndən aşağıda külək bulud topalarını ora-bura qovur. Sənə yol açmaq istəyir. Digər ki, buludlar əl çəkmir. Bir anda buludlar yox olur. Sonra yenə gəlir. Külək yenə qovur. Bir anda hava gah qaralır, gah açılır. Bir anda leysan yağışı yağır. Bir anda dolu düşür. Burada hava o qədər soyuqdur. Elə bilirsən ki, belə qışın şaxtası var Kəlbəcərdə. Düzdür, biz bura çəkişə gələndə demişlər, qalın geyim götürün. Amma həqiqətən o qədər soyuqdur. Mən artıq yəni barmaqlarımı hiss eləmirəm. Amma təbiət də o qədər gözəldir ki, artıq üşüməyi də yəni hiss eləmirəm. Ermənilərin dağıtdığı evin fonunda ocağımız yanır, çayımız qaynayır. Bu isə yağışdır, bu qədər güclü yağır. Bu qarışıq hisslər içində dəqiq anladığın tək odur ki, xoşbəxtsən, bəxtəvərsən, sənin üçün dünyada əvəzsiz bir varlıqla görüşəcəksən. Bütün dünya ayağının altındadır, sanki bütün dünya Kəlbəcərdir, bütün dünya Kəlbəcərdədir. Bəlkə də belə bir mənzərəni, yəni başqa haradasa görmək mümkün deyil. Bəlkə də deyəndə mən şəxsən görməmişəm. Kəlbəcər bütün dağlarla əhatə olunub, buludlar adanın ayağının altındadır. Ən hündür əraziyə çıxmış. Tam o istiqamətdə Zod qızıl mədənidir. Dəyərli izləyicilərimiz. Bir az aşağıda göydən süzən qartallar qıy çəkir. Qartal uçur Kəlbəcər qoynunda. Allah bərəkət versin. Simlikləri möhkəm olsun, sütləri bol olsun. Çoban anamın, mən... Sənin verənə şükürə. Çoban deyiz, iqit sən, iqit necəsən, iqit sən anlaşaq. Əlim, belə... Nə olsun, mənim də əlim tozludur, kef elə, necəsən? Yaxşıyam, sağ ol, dincəlməkdən mi gəliyiz? Yox, içsi su içək, çəklişdən gəlim əslində. Sən nə yaraşıqlı çobansan, öpürəm səni. Sənə verənə şükür, adın nədir? Yusif. Yusif. Yusif özvə yaxşı bax. Bir də qayıtsan, mütləq gələcəm bura səni görməyə. Səni verənə şükür yox. Allah canını, Allah canını sağ elə. Satasan quzunu, yoxsa havaya verəsən? Satasan quzunu, havaya verəsən. Ay, nə verirsən? Can, Kəlbəcərlisən sən? Yox, Qazaqlıyam, Kəlbəcərə gedirəm. Ay, maşallah, mən də Qazaq gəliniyəm, ha, yeri gəlmişkən. Yerim sən. Aqstafadan, Qazaqın arasın axı? Çaylı kəndi. Çaylı, hə. Mən də Aqstafanın Fidli kəndinə gəlin gəlmişəm. Ay, nə olarsın? Hə, Çaylıdan da gəlinimiz var. Geç yolun açıq olsun. Qoyun quzu getdi, getəl əli sağ ol. Qoyun quzu getsin. Nə qırla şeydim 100 dənə. Bura Qazaxdan olan balaca çobanımız. İyəklər yolumuzu bağladı, yol vermirlər bizə keçməyə. Kəlbəcərdə sizi heç tək buraxmayacaq çaylar var. Hara getsə sizinlə bərabər gedəcəklər. Buludların da bir başqa
ecazkarlığı var, bir başka görüntüsü var. Sanki bulutlar da insanla danışır. O kadar mühteşemdir ki. Təbiyyət o sözlerin aciz kaldığı, sözlerin cılız olduğu bir təbiyyətdir. Çünkü özü danışır aslında. Kəlbəcər buludlar ayağının altında qalan yerdən başlayır. Buradan ötüb keçən hər kəs bir dəfə olanda bir adlar oxusun. Salahov, Aras, Atayev, Mehman, birinci Qarabağ şəhidləri, Məmmədov, Ziyəddin, Bəşirov, Hafiz, Babaxanov, Şahin birinci Qarabağ şəhidləridir. Və Şəfiyev, Daşqın isə 2020-ci il 44 günlük vətən müharibəsinin şəhididir. Noyabr ayının 6-sında, noyabrın 8-sində bilirsiniz ki, Şuşa işğaldan azad olundu. Noyabrın 6-sında isə Daşqın şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin. Elə məqamları uca olduğu kimi əslində, belə deyək də o boylandıqları yerdə həqiqətən də, yəni ucadı və üstü gördüyünüz kimi. Baxın belə.